Bugün Dövlət Təhlükəsizliyi Xidməti bir neçə gün əvvəl Xarici İşlər Nazirliyində keçirilən əməliyyatın videosunu yayıb. Biqaz, Avtosever, Aza istinadan xəbər verir ki, videoda adı çəkilən Nurpaşa Abdullayev 2016-cı ildə Bakıda 20 yol polisi maşınından qaçaraq avtoxulqanlıq edən, 2017-ci ildə isə qeyri-müəyyən səbəbdən ölən Nicat Abdullayevin atasıdır. Nicat Abdullayev həbs ediləndə atası Nurpaşa Abdullayev onu xilas etmək üçün polislərə təzyiqlər göstərməyə çalışmışdı. Azərbaycan Dillər Universitetini bitirən Nicat Abdullayev həm də ailənin tək övladı idi. O, avtoxulqanlığa görə dəfələrlə məhkum olunmuşdu. Atası onun əlindən avtomobili alsa da, dost tanışın maşınını götürüb öz əməllərini təkrar edirdi. Onun ilk məhkumluğu isə 2014-cü ilin 29 oktyabr tarixində olmuşdu. Nicat Abdullayevin atası Nurpaşa Abdullayev Xarici İşlər Nazirliyinin turizm şöbəsinin rəisi idi. Bundan əlavə onun turizm biznesi ilə də məşğul olduğu bildirilir. Məlumata görə Nurpaşa Abdullayev məmur olmaqla yanaşı Bakının 3-cü mikrorayon bazarının əsas sahiblərindən biridir.